Saç kəpəklənməsi günümüzdə ən geniş rast gəlinən, həm qadınların, həm kişilərin yaşadıqları bir problemdir. Təmizlik mövzusu olmasa da, həm baxımsız, həm çirkli görsənir. Eyni zamanda insanda bir narahatlıq da yaradır. Mütəxəssislər bildirirlər ki, saç kəpəklənməsi maddələr mübadiləsinin pozulmasından da yaranır. Bəs əsas səbəbləri nələrdir? Bunu isə həkimimiz deyəcək. Saç dökülmələri fərqli səbəblərdən ola bilər, saç yağlanmaları da eyni ilə. Bu zaman mikroelementlərin çatışmazlığı ola bilər, hər hansı bir vitamin çatışmazlığı ola bilər, maddələrin mübadiləsində bir problemlər ola bilər, hormonal və ya autoimmün səbəblərdən ola bilər. Buna görə də ilk öncə səbəbi araşdırılmalıdır və buna uyğun müalicə təyin olunmalıdır. Müalicə dedikdə hansı müalicələrdən istifadə edirik? Hər pasiyentə müalicə fərdi təyin olunur, yəni ondakı olan problemlərə uyğun. Əgər hər hansı bir vitamin və ya mikroelement çatışmazlığıdırsa, onlar bərpa olunur və ya hormonal problemlər varsa, yanaşı digər mütəxəssislərlə bərabər müalicə edirik və müalicə üsulları fərqli ola bilər. Daxilə dərmanlar ola bilər, fərqli şampunlardan istifadə edirik, mezoterapiyalar, PRP terapiyalar və s. kimi üsullardan istifadə edirik müalicədə. Xüsusi xəstəliyi olan bir insanlar varmı ki, onların saçında belə bir hallar yaşanır? Kəpəkli saç, əslində saç bizdə hər bir saç folikulunun dibinə pivəlisi açılır və bu da saçların yağlanmasına, əslində saçların yumşaq qalmasına səbəb olur. Amma həddən artıq pifraz olunduqca saç yağlanır, ölmüş, qopmuş dərilər bir yerə yığılır və kəpək əmələ gəlir. Kəpəyin səbəbləri birbaşa dəri xəstəlikləri ola bilər, sebareyalar, dermatitlər ola bilər və hər hansı bir yağlanmanı artıran daxili orqan xəstəlikləri də ola bilər. Qeyd edim ki, Ümumdünya Səhiyyə Təşkilatının məlumatına görə zaman-zaman dünya əhalisinin 75%-ində bu hallar yaşanır. Tək maddələr mübadiləsinin pozulması deyil, eyni zamanda istifadə olunan şampunlar, həddən artıq fenlərdən istifadə də və boyalı maddələrdən istifadə bu halların yaşanmasına gətirib çıxarır. Təbii ki, bu tibbi bir problem deyil, amma nəticədə insanda bir psixoloji problemlərin yaranmasına gətirib çıxarır. Yeni videolarımızı izləmək istəyirsinizsə, kanalımıza abunə olub, bildiriş bölməsini aktivləşdirin.